məhkəmə qərarını Bərdə İcra Hakimiyyətinin Qəmruq Şöbəsi, Bərdə İcra Profesiya Şöbəsinin rəisi Rusif Quliyev, İcra Məmuru Mətləv Ələkbərov 2018-ci ildən 2017-ci ildən qətnamə çıxırsın. Kanalımıza müraciət edən Bərdə rayonu Arabaçılar kənd sakini Vüsal Bədalov deyir ki, iki övladına aliment vermək üçün Bakı şəhərində fəhlə bazarında çalışıb pul qazanıb göndərir. Rayon məhkəməsinin qərarına əsasən şənbə və bazar günləri iki övladı onda qalmalıdır. Lakin onun övladları ilə görüşünün təmin edilmədiyini, bu işdə isə Bərdə rayonu üzrə hakimiyyətinin qəbul şöbəsinin əlinin də olduğunu deyir. Şikayətçi ölkə başçısı İlham Əliyevə və aidiyyatı qurumlara müraciət edərək kömək istəyir. Kanal 13 olaraq qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Mən Bərdə rayonundan Arabaçılar kənd sakini Bədalov Vüsal Vahidoğlu, hörmətli cənab prezident, hörmətli Mehriban xanım, hörmətli Ədriyə Nadiri Fikrət Məmmədov, hörmətli Azərbaycan Respublikasının İcra Profesiya Şöbəsinin Respublika rəisi cənabları, xahiş edirəm, mənim evladlarımın 6 və 7 yaşlı ünsiyyəti məhkəmə qərarını Bərdə İcra Hakimiyyətinin Qəmruq Şöbəsi, Bərdə İcra Profesiya Şöbəsinin rəisi Rusif Quliyev, İcra Məmuru Mətləv Ələkbərov 2018-ci ildən 2017-ci ildən qətnamə çıxırsın. Cavid Tayyev tərəfdən, Şənbə Bazar günü məndə olmaqla, ünsiyyətim ufak görüşmə mayinə olublar, təmin eləmirlər, xayş eləm, cənab prezident, məni cinayətə cəlb etməsinlər, qanunlar, nizamnamə nə görsədir, mənim evlatlarım ünsiyyətini təmin etsinlər. Bərdə İcra Hakimiyyətinin Qəmruq Şöbəsinin əli var burada. Mənim evlatlarımın görüşünə mane olurlar. Uşağım güya ki, Ali Məhkəmə Premier qərarında çıxarıbdır ki, 6-7 yaşlı uşaq nə gedirsə, o qiymətləndirir. Mənim uşağıma təzyiq göstərilir, qorxudulur anası tərəfdən, nənəsi tərəfdən, dayısı tərəfdən. Deyilir ki, uşaq atıya getsə sizi evə qoymayacaq. Xahiş edirəm, mənim evlatlarım, körpə evlatlarım yoxlanılsın, respublika səviyyəli. Evlatlarımın görüşünə mane olurlar. Qarşıdan gələn Azərbaycan millətinin Qurban bayramı təbrik edirəm və hazırda 260 manat aliment ödəyəcəm. Xaklar bazarında, körpüdə, qul bazarından pul çalışıram. Halbuki Bərdə rayonu icra hakimiyyəti tərəfdən mənə qismən yararı torpaq da verilmədi. Bu elə verildi ki, siz tapşırıq göstərmişdiniz ki, mənə torpaq verirsinlər, sizlə yalan cavab verib. Komissiya hətta belə ayırdılar. Kənd təsərrüfat şöbəsinin müdürü Vüqar müəllim oldu, laboratoriya müdürü oldu. Mənə şoran torpaq verdilər. Mən dədə baba torpaqlarımdan didərgin olmuşam. Xahiş edirəm cənab prezident. Fikrət Məmmədov cənabları, İcra Profesiya Şöbəsinin rəisi cənabları, mənim ayda 3 aydan bir dolsa gedəndə Bərdə rayonunda mən evlatlarımla əsgər kimi dolsa görüşüm, xahiş edirəm köməklik görsədəsiniz.